Rozə bolsa, tang atqandandan başlayıp gün patqıçilik, yemək içməkdən və cinsi münasibət ötküzüşdən özünü tutuş arqılıq Allahğı ibadat qilish deganlıqdır. Hər bir müsəlmanğa özünün rozusunu buzudığan dərslərin saqlınışı vacibdir. Rozusunu buzudığan narsələrin qatarıdım, yemək içmək və şundaqla yemək içməyin ornda durudığan uzuqluq okulları.

Kan ağızış ve kan taktım kılış. Kandak bir kişi kündüzleri kan takdim kılışı ihtiyacılık bulup kalsa, ruzasını BUZUP şu günün kazasını kılıvetsi buludu. Ayallarının heyizler ve nipaslar buluşumu, ölümalarının birlik ilgisi bilen ruzunu BUZUDU. Bu kündüzden arkanda vakti rahat ki kün petişten bir minut burun bozumuşundak. Kim ki Ruzunu buzodığan işlərdən birəsini hükmünü bilməsdin, yəki unutub qələb və yəki məcburlanğan halda qılıb salsa, o kişinin ruzusu düzürbuldu, lakin heyz və nipas hər qəndə qəlatlı ruzunu buzudu. Ruzunun parizləri və çigçigroları bulub onlara çöküm rəyi qılış kirək. Allah təala ruzə ayətlərinin axırından mündəb deydu. Ənə şular Allah belgiləğan çigrolardır. Onunğa yəqinləşmənglar. Kişlərnin haram qılınğan işlərinin saqılınışları üçün Allah ayətlərini onlara muşunda بيان قلدو